Salam dostlar, bugünkü dərsdən etibarən biz artıq fayllarla işləməyi öyrənməyə başlayırıq. Beləliklə, faylın açılmasına baxaq. Faylı açmaq üçün sadəcə olaraq faylın üzərində iki dəfə mouse'un sol düyməsini klik etmək kifayətdir. Mənim açılacaq faylım işçi masanın üzərindədir. İndi ola bilsin sizin faylınız hər hansı bir başqa qovluqda yerləşsin. Həmin direktoriya üzrə hərəkət edib lazım olan qovluqdan sizə lazım olan faylı seçib üzərinə mouse'un sol düyməsini iki dəfə klik etmək kifayətdir. Və gördüyünüz kimi fayl açıldı. Faylı açmağın digər üsulu isə sadəcə olaraq ofis düyməsinin üzərinə sıxırsınız və buradan Открыть bölməsini seçirsiniz. Və lazım olan direktoriyadan faylı tapıb onun üzərinə klik edirsiniz. Mənim faylım işçi masada yerləşmişdir və buradan həmin faylı tapıb Открыть düyməsini sıxırıq. Və gördüyünüz kimi həmin fayl açıldı. Siz həmçinin eyni anda bir neçə faylı da aça bilərsiniz. Bunun üçün ofis düyməsi sıxılır, Открыть bölməsi seçilir və direktoriyanı qeyd edirsiniz və burada Ctrl düyməsini basılı saxlayaraq sizə lazım olan faylları seçirsiniz. Burada 3 faylın üçünü də qeyd etdim və Открыть düyməsini sıxırsınız. Və gördüyünüz kimi artıq 3 dənə fayl açıldı. Bu New faylı, onlinekurs.az faylı və onlinekurs faylıdır. Və bu 3 fayl eyni anda sizin ekranınızda əks olundu. Daha əvvəllər açılmış faylı açmaq üçünsə Office düyməsinin Последние документы bölməsindən həmin o faylı seçirsiniz. Tutaq ki, son açdığımız fayl onlinekurs faylıdır və onun üzərinə bastıqda gördüyünüz kimi həmin fayl yenidən açılır. Üzərində ən son işlədiyimiz faylı, yəni daha əvvəl işlənilən, açılan faylı